Hörmətli tədbir iştirakçıları, bugünkü tədbirimizin əsas məqsədi bildiyimiz kimi 20-ci əsrin ən böyük faciəsi olan Xocalı faciəsinə həsr edilmişdir. Bizim əsas məqsədimiz, yəni müzeyin kimi əsas məqsədimiz ondan ibarətdir ki, gənc nəslə, yəni tədbirimizdə iştirak edən orta məktəb şagirdlərinə, tələbələrə, gənclərə bu faciənin baş vermə səbəbləri, yəni bu tarixi faciənin baş vermə səbəbləri və onların törətdiyi şəxsləri xatırlamaq, yaddan çıxmaması üçün yenidən təkrar tədbirlərin keçirilməsi, yəni düşmənin kim olduğunu bilmək üçündür. Yəni bildiyimiz kimi 20-ci əsrdə ermənilər xalqımızın başına böyük faciələr törədirlər. Yəni bunun əsas baş verməsinə də səbəblərdən biri də unutqanlığımızın nəticəsidir. Yəni unutmuşuq zaman-zaman, tarix boyu. Biz bu hadisələr, yəni bizim başımıza gətirdiyi bu müsibətləri biz unutmuşuq, gəldən çıxartmışıq. Yəni bizim də əsas məqsədimiz ondan ibarətdir ki, bu gənclərə həmin hadisələri ay-bay təkrarlatmaq, yəni birinci növbədə xatırlatmaq, onların yaddaşında silinməyəcək bir dərəcədə xatırlanmaqdır. Yəni düşmənin, əsas düşmənin kim olduğunu bilməkdir. Yəni bildiyimiz kimi, ermənilər Qafqaz regionuna o Tüşmənçay, yəni 1828-ci il Tüşmənçay sülhündən sonra Çar Rusiyasının dəstəyi ilə köçürüldü. Yəni həmin ərazi o dövrdən başlayaraq Qafqazda özlərinin dövlətini yaratmaq, yəni geniş bir əraziyə sahib olmaq, yəni özdən dövrəsi Böyük Ermənistan dövlətini yaratmaq quliyası ilə çıxış etməyə başladı və beləliklə də 20-ci əsrin əvvəllərindən başlayaraq 1905-ci ildə başlayaraq Qarabağda, İrəvanda, Naxçıvanda törətdiyi qırğınlar, yəni bunlara aid çoxlu sayda kitablar yazılıb, yəni törətdiyi qırğınlar deyə biz də həmin hadisələri bir vaxt unutqanlığımızın nəticəsi idi ki, 18-ci ildə yenidən bizim başımıza bu müsibətləri açdılar. Yəni ikinci dəfə Azərbaycan xalqına qarşı, Azərbaycan millətinə qarşı bilərəkdən türk müsəlman əhaliyə qarşı soyqırım həyata keçirdilər. Yəni birinci növbədə bu ərazidə türk müsəlman xalqını məhv eləmək və öz dövlətini qurmaq, yəni burada genişlənmək idi onların əsas siyasəti. Yəni 30-cı illərdə, 48-52-ci illərdə İrəvandan deportasiya etmək, vahid Ermənistan dövləti, yəni ilk millət dövlət yaratma ideyası ilə müsəlman xalqının İrəvandan köçürülməsi prosesi 48-52-ci ildə və ən sonsa 1988-ci ildə baş verən hadisələr, yəni ermənilər özlərinin havadarlarının dəstəyi ilə Azərbaycan xalqına qarşı soyqırım həyata keçirdilər. Yəni bunun da ən böyük bir Xocalı faciəsi idi ki, burada 613 nəfərə qədər dinc müsəlman, yəni Azərbaycan xalqının, yəni qocası, uşağı, cavanı baxmayaraq hamısını soyqırıma məruz qoydular. Yəni bilərəkdən, yəni döyüşdə Azərbaycan xalqını qorxutmaq, onu birinci növbədə döyüşdən çəkindirmək kimi bir siyasəti yerinə yetirən ermənilər birinci növbədə Xocalıda böyük bir faciə törətdilər. Yəni bu da Azərbaycan xalqının o bölgələrdə təmizləmək siyasəti, qorxutma siyasəti ki, həyata keçirdilər, yəni nail oldular. Beləliklə, biz əsas istəyimiz, əsas məramımız ondan ibarətdir ki, onları yaddan çıxartmamaq və daimi yaddaşlarda qalmaya, düşmənin kim olduğunu sizə xatırlamaya, yəni bu gənclərə, yəni böyüməkdə olan məktəb uşaqlarına xatırlamaqdır ki, bizim əsas istəyimiz, yəni müzey olaraq əsas istəyimiz ondan ibarətdir. Yəni bu faciə haqqında geniş məlumat vermək üçün müzeyin xarici əlaqələr və kütləvi şöbəsinin elmi işçisi Ləmma xanıma söz verirəm. Buyurun Ləmma xanım, danış. Növbədə gələn qonaqlarımızı, eləcə də məktəbləri salamlayıram. Muzeyinin bugünkü tədbirində mənim müəllimin doğru vurulduğu kimi əsas məqsəd qan yaddaşını təzələmək və bu qan yaddaşının unutqanlığı nəticəsində başımıza gələn faciələrin
daim hər dəfə təzələnməsini işgalçılara götürməkdir. Ermənilərin Azərbaycanın və Azərbaycan torpaqları ətrafında Qafqaz ərazisindən düşürülməsi 1848-ci il, 1848-ci il orada sırayla davam etmişdir. Bu köçürülməsinə qarşı Azərbaycanda milli bir direniş olmadığından bu köçürülmələr sonradan daha böyük əraziləri əhatə etməyə başladı. Və nəticə etibarı ilə ermənilərin Qafqazda sahib hesabı təkcə Qarabağda 170 minə yüksəldildi Türkmənçay müqaviləsindən sonra. Və məhz bunun bu səbəbdə çoxalmasının əsl səbəbi Çar Rusiyasının həyata keçirdiyi parçalar və hökümranlıq siyasəti olmuşdur. Düzdür, Çar Rusiyasının İranda olan konsulu Qribayedov bu layihəni hazırlanmış və bu layihə nəticəsində ermənilərin məhz İran və Osmanlı İmperiyasının Azərbaycan ərazisində və Qafqaz ərazisində məskunlaşması həyata keçmişdir. Lakin Çar Nikolay və onun öncə Aleksandrın əsas fikri istəyi onları ümumiyyətlə bütün Rusiya ərazisində yerləşdirməkdir. Buna qarşı Qribayevın özü, hansı ki, bu layihəni özü hazırlamışdı. Buna qarşı Qribayevın özü çıxış eləmişdi. Və demişdi ki, ermənilər elə bir məxluqdurlar ki, və onlar elə bir o qədər pisliklərlə yüklənmiş bir toplumdurlar ki, onları siz hara köçürsəniz, xüsusilə də Rusiya ərazisində köçürsəniz, bir müddət özlərinə yer edəyənə kimi onlar sizə qulluq edəcəklər. Özlərinə yer etdikdən sonra bu ərazilər, onların tarixli torpaqları olmasını sizə sübut eləmək istəyəcəklər. Bunu həmin ermənilərin köçürülməsini həyata keçirmək üçün layihəni hazırlayan Rus konsulu deyir. Və beləliklə də ermənilərin Qafqaz ərazisində məskunlaşmasına daha çox önəmli göstərilir. Və məhz bu proses və buna qarşı azərbaycanlıların, baxın, nə qeyd eləmək istəyirəm? Bəli, Rusiya tərəfindən, hökumət tərəfindən biz işğal altında olmağımız təbii ki, bizim işğal edən bir xalqın əmrlərini yerinə yetirmiş və burada hər hansı bir söz fikriniz olmaya bilərdi. Amma özümüzün xalq kimi bir dirənişimiz də olmadı. Və bu dirənişin olmaması daxildən gələn bir toplum kimi, daxildən gələn o qonaqpərvərliyimizin nəticəsiydi. Daxildən gələn o saflığımızın nəticəsiydi. Bizə bu tədbiri keçirməkdə əsas məqsədimiz ona ibarətdir ki, gənc nəslə həmişə saf olmasının, həmişə qonaqpərvər olmağımızın xeyir olmadığını bir növ izah etməkdir. Ay uşaqlar, əlbəttə ki, saflıq da gözlərdi, qonaqpərvərlik də gözlərdi, amma hər şey həddində və bir növ özümüz özümüzü müdafiə etməliyik, kiməsə tapşırılmaq yox, özümüz özümüzü müdafiə etməyi öyrənməliyik. Kiməsə nəyəsə gözləməməliyik. Siz deyə bilərsiniz ki, biz bunu necə edə bilərik? Sizin bu sualınıza cavabınız ancaq sizin tarixi çox gözəl bilməyinizlə ola bilər. Niyə ermənilər hər yerdə qalib gəlirlər? Niyə ermənilərin sözü hər yerdə keçir? Nəyə görə ermənilər öz istədiklərini rəsmi şəkildə həyata keçirdirlər? Bilirsiniz niyə? Çünki bu kütləvi haldır. Çünki onlar kütləvi halda Azərbaycan torpaqlarına iddia edirlər. Kütləvi halda bu torpaqların onların tarixi torpaqları olmasını iddia edirlər. Yəni bu onların hökumət tərəfindən aparılma siyasətindən bitmir. Bu onların kilsə tərəfindən aparılma siyasətindən bitmir. Bu onların eləcə də balaca uşaqlarından başlamış böyük rəhbərinə kimi bu siyasət gedir. Bəs biz nə edirik? Lakin şəkildə dururuq və gözləyirik. Dövlət bunu edəcəkdir, hökumət bunu edəcəkdir, diaspora bunu edəcəkdir. Biz yalnız gözləntilərlə həyatımızı davam etdiririk və həmin gözləntilər nəticəsində həmişə də başımıza eyni
faciələr törəmdir. Bu hansı faciələrdir? Bu Türkmənçay müqaviləsi, Gürcüstan və Türkmənçay müqaviləsidir. Bu, Azərbaycan torpaqlarının qonşu dövlətlər arasında Çar Rusiyasının tərkibində olarkən bölüşdürülməsi faciəsidir. Bu, Azərbaycan Rusiyanın tərkibinə keçməzdən öncə hətta Azərbaycan Xalq Cumhuriyyəti dövründə də ermənilər soyqırımın qarşısını alması üçün İrəvan ərazisinin ermənilərə verilməsi faciəsidir. Bu, Cumhuriyyətdən sonra Sovet dövründə ermənilər razı salmaq üçün Azərbaycan torpaqlarının Zəngəzur və digər mahallarının bütünlüklə ermənilər ərazisinə tərkibinə qatmaq faciəsidir. Bu, ondan sonra Sovet dövründə zaman-zaman hər 10 illikdən bir müəyyən torpağın müəyyən bir hissəsinin ermənilərə tərkibinə qatmaq siyasəti bizim faciəmizdə. Biz burada, əgər hər hansı bir direniş göstəriksə, bu direniş çox cüzi müqamdə olur. Və yaxud da ki, yalnız yuxarı təbəqələrin ayrı-ayrı şəxslərə tərəfindən olur. Yəni, bu direnişimiz bizim kütləvi hal almadıqca, bu direnişimiz torpaqlarımızın kiməsə paylanılması, kiməsə verilməsi halı özümüz içimizi yandırmadıqca biz heç bir zaman qalib gəlməyəcəyik. Hər birimizin içini yandırmalıdır bu hadisə. Niyə? Sizin üçün ola bilsin ki, torpaq da verib çıxıb iləyən kimlər ondan nə pisliyi, nə yaxşılığı kimi bir fikirlər vardır. Amma mən sizə adi bir misalı çəkim. Hər bir dövlətin siyasəti kiçik bir ailədir. Yəni, dövlət apardığı siyasət, ailənin apardığı siyasətin daha böyük bir formasıdır. Və sizin evinizdən tutaq ki, otağınızın birini alınması və sizin yerinizin dar edilməsi təsəvvür edir ki, həmən torpaqlarının alınması və onların yerin dar olmasıdır. Qocalıq faciəsinin bu baş verməsinin səbəbləri məhz milli nadiyyətliyi oldu, milli unutqanlığı oldu. Yəni, bu, ayrı-ayrı şəxslər tərəfindən və yaxud da ordumuz tərəfindən qarşısı alına bilərdi, bilərdi. Hamısında çox insanlar bu müharibələr həlak oldu. Çox insanların beli büküldü, çox anaların və bacıların gözü yaşı qaldı. Amma onlar, kənardakılar sadəcə bunu seyredildi. Onu öz içimizdə hiss edə bilmədik biz. Bunun səbəbi budur. Hər birimiz özümüzü digərin yerinə qoya bilmədik. Kənardan seyretməklə məşğul olduq. Kənardan başsağlığı verməklə məşğul olduq. Mən bu sözləri deməkdə əsas məqsədim nədir, Şəhşüklər? Əsas məqsədim siz onu hiss edə bilməkdir. Yəni, hər birimizin bir acısıdır Qocalı. Qocalı 20-ci əsrdə baş verilmiş Hiroşima, Nagasaki kimi faciələrlə bərabər götürülür. Niyə? Ona görə ki, burada 8 ailə bütünlüyü ilə məhv olmuşdur. Burada 100-dən çox insan, qadın və insan həlak olmuşdur ki, onlar hətta meyitlər də gəlib çatmamışdır. Burada Qocalıq faciəsini bizi yandıran ən böyük dərdlərdən biri odur ki, biz təkcə ermənilərdən vuruşurduq. Burada ermənilərlə bərabər Ruslarla da vuruşurduq. Ancaq ermənilər necə ilə iceberg-i görünən gözü üzüydü. Və bizim insanlarımızı, bizim övladlarımızı, bizim başlarımızı, qardaşlarımızı məhz bu iki dövlətin, daha doğrusu bir dövlətin digər də onun əlavəsinin qurduğu hilə idi. Niyə biz bu hiləyə daim, hər dəfə təkrar rast gəlirik? Çünki biz özümüz buna izin veririk. Çünki biz özümüz bunu qəbul edirik. Qəbul eləməsək, hər bir əsrdə bir neçə faciə dəfələrlə başımıza gələ bilməzdi. İndi mən sizin hər birinizə ayrı-ayrı da sual versəm ki, bu faciə haqqında hansı məlumatlara sahibsiniz? Mən bu cavabları, bu haqda olan sizin özünüzün
bir növ məlumatlarınızı, sizin özünüzün axtarışlarınızı ala biləcəyəm mi? Bəli, alacaqsınız. İndi onlar çıxış edirlər. Bəli, indi onlar çıxış edirlər, hazırlıqla vəzifə çıxış edirlər. Lakin bilirsiniz, sosial şəbəkələrdə və yaxud da ki, televiziyada müharibə haqqında, işğal olmuş torpaqlarımız haqqında və yaxud da ki, Xocalı faciəsi haqqında sual veriləndə biz bu haqqda çox az məlumatlı insanlar gördük. Niyə? Bizə problemimiz məhz buradan olur. Biz onu yaşamırıq. Xalqımızla bərabər yaşaya bilmirik. Problem buradan meydana gəlir. Bəli, siz indi uşaqlarınızın hamısı çıxış edəcəklər, deyəcəklər bu faciənin nə qədər təsiri olmasını, istidarlı uşaqlar öz səs tembirləri ilə və yaxud da ki, mimika hərəkətlərdən bunu göstərəcəklər. Amma bu günlər bitib sonra da sabah da yaddan çıxmasın. Biz müəllimlərə müraciət eləmək istəyirəm. Valideynlərimizə müraciət eləmək istəyirəm. Hər hansı bir faciə, yalnız o zaman faciə dönür ki, biz özümüz onu unuturuq. Və burada valideynlər heç bir zaman düşünməsinlər ki, məktəb bunu borcudur, məktəb bunu etməli. Xeyr, ilk tərbiyə, vətənə olan sevgi, vətənə olan bağlılıq ailədən başlayır. Və hər bir ana bunu öz övladından başlamalı. Xeyr, bizə fikrimiz o deyil, o demək deyil ki, övladlarımızdan kin, küdrət yaşadaq. Bizim fikrimiz odur ki, övladlarımız baş verən hadislərdən ağıllı nəticə çıxarda bilsinlər. Həmən nəticənin səbəblərini doğru araşdırsınlar və ondan müəyyən bir nəticə ilə gələcəkdə, keçmişə baş verən hadisələr gələcəkdə təkrar eləməsinlər. Yəni, hökumət dəyişə bilər, hadisələr dəyişə bilər, amma bu qan yandaşıdır, bu dəyişməməlidir. Bu dəyişməməlidir. Biz heç nə dövlətdən və yaxud da ki, başqa bir yerdə gözləməməliyik. Bəli, bu günəm dövlətin və qeyd hökumət təşkilatlarının apardığı siyasət nəticəsində Xocalı faciəsi bir çox ölkələrdə qəbul olunubdur. Meksikadan başlanmış, Pakistandan davam etmiş və Amerikanın bir çox ştatlarda qəbul olunmuş. Ancaq bu təkcə dövlət tərəfindən aparılmamalıdır. Bu sizin özünüz tərəfindən də aparılmalıdır. Keçən illərimizdən müzikdə burada bir aksiya təşkil olunmuşdur, Xocalı faciəsi ilə bağlı. Yəni, bu tədbirlərlə yanaşır. Hər birimizi əlimizdə Xocalı faciəsinin bir faciə olması haqqında plakat kitlik və onunla bərabər şəkil çəkir və sosial şəbəkələrdə bunu birləşdirmişdir. Mən təklif edirəm ki, bunu uşaqlarımız özləri eləsinlər, bunu bütün məktəblər eləsinlər. Hər biri isə Xocalı faciəsini unutmaması üçün nə etmirsən sualı ilə qarşılaşsın. İkinci Dünya Müharibəsi zamanında Azərbaycan Sovet Rusiyasının tərkibində olduğu zaman bu müharibənin qalibiyyəti üçün Azərbaycan əlindən gələni öyrənmişdi. Bəli, bizim neftimiz verilmişdi, bəli, bizim insanlarımız olmuşdu. Amma bilirsinizmi, bunlar kifayət deyil bu müharibənin qalib gəlməsi üçün. Burada ən böyük rolu ideologiya oynadı. Sovetlərin həyata keçirdiyi ideologiya balacasından başlanmış böyüyənlə kimi hamı bir amal uğrunda çalışırdı. Qalibiyyəti təmin etmək. Hətta alımlar Moskva ətrafında vuruşsalar belə, hətta Stalin paradı alımlar Moskva ətrafında olduğu halda belə həyata keçirsə belə, qalibiyyət əzmi itmədi. Onun üçün mübarizə aparıldı və onun üçün də qalib gəldi. Bu ideologiyanın çox böyük bir hal aldığını gördük. Çox böyük bir önəm kəsb etdiyini gördük. İdeologiya o qədər böyük bir önəm kəsb edir ki, bu dövlətin ordusundan, bu dövlətin siyasətindən, bu dövlətin apardığı təbliğatdan da böyük bir haldır. 150 mühəndə mənbiyyət soruşan uşaqlar 5-ci sinifdə siz hələ onu sizə ki, siz necə sinifdəsiniz? 5-ci. Siz də 5-ci. 150 müharibə deyilən İngiltərə Rusiya arasında bir müharibə olunmuşdur. Fasilədən bu 100-ə davam etmişdir. Və burada bu müharibədə Fransa məğlub olurdu. Və hətta Fransa qalıb məğlubiyyətini qalıb etmişdir.
Mühli müharibəli dönüş nöqtəsi eyni bir qız idi, Janna d'Arc. Və həmən qız öz ətrafda, özü kimi fikirləri toplayıb, orada müharibənin gidişatında bir dönüş eləmiş və nəticədə Fransanın qalibiyyətini təmin etmişdir. Ona görə ideologiya həmcə çox böyük bir məna kəsb edir. Və bizim də əsl borcumuz istər valideyn kimi, istər müəllim kimi, istər ailə və şagird kimi və ən əsasda istər inteligensiyanın bir ifadəsi kimi bu ideologiya hər tərəfli təmin etməsidir. Bu da böyük, Qocalıq Partiyasının 366-cı diviziyaya ermənilərin 366-cı diviziyanın bərabər həyata keçirdiyi bu qalqa qışarı olan insanları və kişi gəsinə, qocasına, uşağına, körpəsinə, hamiləsinə, baxımda vəhşicə həyata keçirdiyi hadisələr heç bir zaman unudulmamalıdır. Bugün mənim istəyirə baş verən hadisələri öyrən uşaqlarımla da çox qədərləndirik. Amma öz qocalıq hadisəsində uşaqlarımızı unutmuşduq. Yəni, dramatiklik buradan yaranır. Buradan yaranır. Hər birimiz onları gözümüzün qabağına gətirir. Və bunun haqqında müfəssəl və doğru dürüst məlumatı almalıyıq. Onu görəndə mən çox danışır yaradınız. Bugün mənim siz təbii ki, öz performanslarını göstərəsiniz. Təbii ki, öz istiyonlarınızı göstərmək gətirəsiniz. Buna gəlmişsiniz, çox təşəkkür edirəm bunun üçün. Ancaq buradan gələndən sonra da özünüz, öz içinizdə, öz sinifinizdə, öz əməklərinizdə və məktədən kənarda bu təbliğatı bir nəfərlə deyil, və yaxud da ki, bir müəllimlə, bir sinif rəhbərliyinə, bir tarix müəllimliyinə, ya bir direktorundan bilməməlidir. Hər birimiz bunun üçün hər hansı bir iş görməliyik. Yəni, hamımızda sosial şəbəkələrdə öz profillərimiz var. Bunun üçün ilk növbədə profillərlə başlayın. İlk növbədə buradan başlayın. Və ilk növbədə öz dostlarımız içərisində məlumatlar paylayın, məlumatlar verin. Və burada məhz bizim problemimiz buradan yaranır. Haqqında çox əz məlumat bildiyimiz və bunu təbliğat etməyə bacarmadığımız problemi buradan meydana gəlir. Təşəkkür edirəm ikinizə görə və uşaqlara gəlmək edirəm, gələmək edirəm. Beləliklə, bəli işləmi sizə təqdim edirik. Büyük qonaqlarımız, balacalarımızdır. Səbayıların 7 sayı məktəbin şagirdləridir. 5, 6, 7-ci sınıf şagirdlərimizdə kompozisiya göstərəcəyəm. Kompozisiyanın rəhbəri, məktəbin musiqi mərhəsi Zərfə Süleymanlı. Buyurun, izləyin. Xocalı soyqırımında baş verən müsibətləri yad eləmək məqsədi ilə yığışmışıq. O gecə qəlb düz 26 il keçir. O gecə qəlb ki, insanın kütləri sürətdə qırıldı. Körpələ atanla qayısından məhrum oldu. Günahsız əhali şişəs qaldı. Gözü yaşlı analar Allah üzünə həsrət qaldı. Ulu Tanrım, Qazir Tanrım, açılıbdır sənə əlim. Nədir günahın millətin? Bu qədər dərd, bu qədər ah, dəlib yurdun sinəsini. Neçə ana göz yaşlı, əli qanlı, canlı-canlı, dəfn edib öz körpəsini qılçısı ürəyində. Gətirdikcə göz önünə, heyrət donur göz önündə. Xocalı yurdu Xocalıda, günün üzün döndüyü, ulduzun birdən söndüyü, o gecəyə rəhmim gəlir. Vəhşiləşmiş insan paçan, yırtıcıdan qurtarmaq üçün körpəsini atıb qaçan, bir ana dərdini alan sinən mələm çalışsam da çıxır düşün ürəyimdən. Ulu Tanrı, adil sənsən, Xocalıda susturulan, Xocalıda bastırılan, o səslər öz nuruna, rəhmətinə hüküm sənsən. Onlar şəhiddirlər, şəhid. Cəhıda dönmüş ermənilər nəinki uşaqlara, hətta qocaları da min cürəsə vəziyyət verib qətlə etdirdilər. Belə deyib atalar, ölüm var ölüm kimi, ölüm var zülüm kimi. Onlar insanları dinc əhalini məhz belə öldürürlər.
haqqın gür səsi, haraylamır bir kəsi. Qucağında körpəsi, Tanrı onu görmədi. Taliyin üzü döndü, bu nə əmir, nə gündür? Haqqın çırağı söndü, Tanrı onu görmədi. Torpağın bağrı yandı, zülüm əşri oyandı, axar sular da yandı, Tanrı onu görmədi. Ehey, ey qoca lidər, kərbanını geri çək, dayandı min min ürək, Tanrı onu görmədi. Get, dəstək başına, dən vermə göz yaşına, çağır qartal gəlsin, quşların qala gəlsin. Gəlmə, aman günüdür, dünyanın son günüdür, Xocalı qan gölüdür, Tanrı onu görmədi. Su yerinə qan axdı, burada qan dizə çıxdı. Görəsən, hara baxdı, Tanrı onu görmədi. Göydən güllə ələndi, torpaq qana bələndi. Üzünə qan çiləndi, Tanrı onu görmədi. Obada elim qaldı, ocaqda külüm qaldı, qönçədə külüm qaldı, Tanrı onu görmədi. Qalma qalı xocalı, ay qalalı xocalı, kəsilibdir hər
qərib olur, bağlanıb sağın, solun, acizdir, qərib olur, yox əhvalı Xocalı, ay bəlalı Xocalı. 1992-ci il fevral ayının 25-dən 26-dan keçən gecə Erməni Silahlı Birləşmənin keçmiş SSR-yə məxsus olan və o dövrdə Dağlıq Qarabağın Xankəndi şəhərində yerləşən 366-cı alayın bilavasitə iştirakı ilə 7000 nəfərə qədər Azərbaycanlının yaşadığı Xocalı şəhərinin 5 istiqamətdə hücum etdilər. Hücum zamanı şəhərdə 3000-ə yaxın adam qalmışdı. Gözləyib, gizləyib zaman sirrini, dəyişib dünyanın işi, amalı, deyəsən yetişir qiyamət günü. Deyəsən yetişir qiyamət günü. Oc yağdı, el düşdü küyə, təşvişə, nalələr, fəryanlar dirəndə əşə. Allah da baxmadı bu aksın işə, titrədik biz, əsim əsim, Xocalı. Nə görüb nələri çəkməyib başın, o tutdu o gecə, o daş. Dinmirəm gözümdə qileylənir yaş, yadıma düşdükcə o gün o savaş. Qız ananı itirdi, qardaşı qardaş, bəs necə kiriyim, susum, Xocalı. Söyləsəm bu dərdi dağlardan ağır, namərddən yoluma daş qıvırladır. Dağıldı kənd bəkən çadır baçadır, bəs kimdən inciyim, küşüm, Xocalı. Uyuyan kəsləri yuxudan ayıl, qəlbində alışan həsrəti soy, qayıt sən yenidən özünə qayıt, bu sevinç qoy olsun bəsim, Xocalı. Xocalı şəhəri 4 aydan artıq etdi ki, erməni silahlı birləşmələri tərəfindən mühasirə vəziyyətində saxlanılır. Əhali TV xidmət və ərzaqlardan ciddi əziyyət çəkildi. Şəhərdə xeyli xəstə, yaralı, qoca, qadın və uşaqlar qalmışdı. O gecə atanın balasından, oğlun anasından utandığı gecə idi. O gün qara düşməni, Allahın danlığı, kinlə silahlandığı. Ən iyrət gecəyik. Azınlaşmış erməni quldurları özlərinin buzlu və xarici hava dalğalarının köməyi ilə həmin gecə Xocalı şəhərində yerləşdirən etdilər. 366-cı alaya məxsus çox sayılı avın texnikanın köməyi ilə şəhər tamamilə dağıdıldı və yandırıldı. Biz mülkə əhali dəhşətli qırğına məruz qaldı. Uşaqlar, qadınlar, qocalar, xəstələr, ağla sıxmaz vəhşilik gördülər. Ermənilər 2-ci əsr sonlarında sivilizasiyanın bəşəriyyət üstümüz qarası olan növbəsi tarix cinayəti Xocalı soyqırımını söylətdilər. Bu vəhşi aksiyada məqsəd şəhərin bütün əhalisini məhv etmək idi. Ancaq taleyin hökmü ilə bir neçə Xocalı sakini tarixi şahidini yetmək üçün sağ olun. Öz yolunda diller öptü, nene gördü ölkemiz, parçalandı ölmez vatan, ay.
Ermənilərin Azərbaycan xalqına qarşı törətdiyi növbəti genosid. Qocalı soyqırımı nəticəsində 613 nəfər qətl edildi. 1275 nəfər din sakin Qıraq çıxırıldı. Onların 152 faizi bugünə kimi məlum deyil. Faciə nəticəsində 1000-dən artıq din sakin ruslara dərəcəli güldə yaratılaraq şikəst olur. Qətl edilənlərin 106-sı qadın, 83 yaşlı uşaq, 70-i ağıl və qocalar idi. Şikəst olanların 76-sı 70-li yaşına çatmamış oğlanlar və qızlar idi. İkisinde düşmən səsindən, tanımadı nəfəsindən, bir qorxanın əməlindən, baxdı tavanlı xocalı. Kəsdi ana laylasını, qanla yudu balasını, şəhidlərin misasına, valla alandı xocalı. Dözməz qəfil nəfəsinə, şəhidlərin zərbəsinə, bir namərdin fitnəsinə, bugün qurbandı xocalı. Külə dönür ev eşiyi, qanla dolu qoş beşiyi, daha çəkilmək çeşiyi, körpəsində hal qalmayın. Bu hərbi siyasi cinayət nəticəsində 8 ayda kömadə ilə məhkəmlənmiş, 53 uşaq tək valideyni, 130 uşaq isə valideynlərindən birini itirmişdi. Şəhid olanlarda 56 nəfəri susuz qəddarlıq və amansızlıqla diri-diri yandırılmış, gözləri çağırmış, qanlı qadınların qarınları sürgü ilə deşik-deşik edilmişdi. Təsəvvür etmək belə çətindir ki, tarixdə analoğu olmayan belə qəddarlıq və vəhşilik insan tərəfindən törədilmiş, 20-ci əsrin sonunda dünya gözü qarşısında baş vermişdir. İnsanlara qıymayan güllə ateşinə tutdular, yaşlı, uşaq baxmadan yanar oda atdılar. Neçə şəhidlər verdi, neçə anı itirdi, neçə illər gözlədi, Xocalı, ay Xocalı. Könlümüz dərddən yaralı, gözümüz səndən aralı, qəlbimiz düşməndən dağlı, Xocalı, ay Xocalı. Ana yurdunda madı sen bölünmez. Ana torpaklar dışarı çıkır etmez.
hadisəsindən sonra cinayəti baş verdiyi yerdə olmuş fransız jurnalisti John Yves Junet demişdir ki, mən müharibələr haqqında Alman faşistlərin qəddarlığı haqqında çox eşitmişəm. Ancaq ermənilər 5-6 yaşlı uşaqları mülki əhalini öldürməklə onları ötüb keçiblər. İzvestiya qəzetinin müxbiri Bereks yazmışdır ki, Xocalı hadisələri zamanı gözləri oyulmuş, qulaqları kəsilmiş, qafa sümükləri çıxarılmış, başları kəsilmiş meyitləri öz gözləri ilə görmüşdür. Azərbaycan Müdafiə Nazirliyi Tibbi Xidmətinin rəisi Xanlar Hacıyev xidmət işi ilə əlaqədar çox ölüm və əzablarla qarşılaşsa da, Xocalı hadisələr zamanı törədilmiş vəhşilərdən, doğmuş qızın üzünün bıçaqla kəsilməsi, döyüşçünün bağırsaqlarının çıxarılaraq qarşılaşması dəhşətə gəlmişdir. Mayor Leonid Kerovec 200 meyidi müşahidə etdiyini, onunla bir yerdə olan polis nəfərinin 4 yaşlı uşağın meyidini tapıb başının əzildiyini gördükdə ağlanın itirməsinə şahid olduğunu söyləmişdir. O fevral gecəsi şaxtalı bir gün, əsası qoyuldu ən böyük sülmün. Xocalı qırğını, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü. Dünyada belə qırğın olarmış, İnsan da insanı parçalayarmış. Bu cür vəziyyətdə düşmən astı öz iç üzünü, tanıtdı dünyaya onlar özünü. Zavallı qocaya, hətta körpəyə, aman vermədilər heç bir ürəyə. Onların bayrağı o gün düzəlmiş, süngüyə keçmiş, körpələr imiş. Həm anaq anlayaq, unutmayaq biz, dünyada yaransın qara himnimiz, Xocalı qırğını, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü. Asqın şəhərdə var ya, Qurbuz Müdafiə Mərkəzinin Xocalı şəhərinin işqalı zamanı insan hüquqları üç tərəfi pozulması faktları barədə məlumatda göstərilir. Qaçanlar evlərindən susquna düşmüş və günü baran edilmişlər. 4 gün ərzində aqlama 200 meyit gətirilmiş, onların meyitində dəhşətli işgəncələr qeyd alınmışdır. Ermənistanın Azərbaycan təcavüzü nəticəsində minlərlə insan həyatını məhrum edilmiş, şikəs olunmuş, 953 yaşayış məntəqəsi dağıdılıb, talan edilmiş, mülki əhalinin ümumi sahəsi 9 milyon kvadrat kilometr olan mülkləri dağıdılıb, yandırılmışdır. O dəhşətli anları yadınıza salanda işimiz görünəyir. Otsuz, alovsuz yandır. Qanlı faciədən 26 il keçir. Keçən hər il xalqımızın düşmən üzərində çalacaq qələbə inamını bir o qədər artırır. Qoy təcavüz kənar unutmasın ki, Azərbaycan xalqı heç vaxt, heç zaman heç kəsin qarşısında başı əyməyib, əyməyəcək. Daim sülhün tərəfləri olan xalqımız, bu gün qüvvətlənmək olan dövlətçilərimizin köməyi ilə lazım gələn ana düşməni susturacaq, məhv eləyəcək bu cəmalibdir. Yolunda ölüme hazıram her an.
Buna əmin ola bilərsiniz. Əziz dostlar, bu anın günü mən prezidentimiz Heydər Əliyevin sözlərlə bitirmək istərdim. Dünyada hər şeyin dərdində, əzabın da bir sonu var. O cümlədən məcburən baxıldığımız müharibəni də. Xalqımızı əmin etmək istəyirəm ki, müqəddəs vətənimiz real müstəqilliyi və torpaqlarımızın düşmən tapdanından azad olacağı gün uzaqda deyildir. Hamımızı sırf bizliyimizlə bir bu ağır tarih sınavına qələbə ilə çıxacağız və hər kəs öz dağına, o dozağına qaydacaqdır. Bugün ən yüksək tribunlarda vətənimizin bütövlüyü haqqında öz sözünü söyləyən Prezident İlham Əliyevin bu sahədə apardığı məqsəd yönlü siyasəti və işi onu deməyə bizə haqq verir ki, qələbəmiz heç də uzaqda deyil, yaxın gələcəkdə torpaqlarımız azad ediləcəkdir. Hal-hazırda dünyanın hər yerində soydaşlarımızda Xocalıya dairət kampaniyası keçirir. Dünyanın diqqət və marağına Xocalıda baş verən faciələrini çatdırmağa çalışırlar və bu faciələrin törədənlərin hələ də cəzasız qaldığını bildirirlər. Biz də 7 salı məktəb olaraq Xocalıya dairət kampaniyasına qoşulmuşuq. Məktəbimizin şagirdləri bu mövzuda keçirilən inşa və rəsm müsabiqəsinə qatılıblar. Biz inanırıq ki, ölkəmizin bütün məktəbliləri bizim səsimizə səs verəcək və biz öz səsimizi dünyaya çatdıra biləcəyik. Xanımlar və canlar, sağlamayın. Thank you.